Şəhidlər Xiyabanı növbəti dəfə ziyarətçilərini qəbul edib. 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar olaraq Yeni Azərbaycan Partiyasının nümayəndələri Ümumxalq Hüzün günündə Şəhidlər Xiyabanını ziyarət ediblər. Azadlığımız və müstəqilliyimiz uğrunda canlarından keçən şəhidlərimizin məzarlarını ziyarət edərək tər güllər düzən Yeni Azərbaycan Partiyasının nümayəndələri onları dərin hörmət və ehtiramla yad ediblər. Daha sonra Türk Şəhidi abidəsini ziyarət edən parti üzvləri abidənin önünə gül dəstələri düzüblər. Bugün bildiyiniz kimi 20 yanvar Ümumxalq Hüzün gününün 32-ci ilidir. Bugün də biz Yeni Azərbaycan Partiyasının heyəti olaraq Şəhidlər Xiyabanında şəhidlərimizin əziz xatirəsini yad etməyə gəlmişik. Yəqin ki, hər kəsə məlumdur ki, 20 yanvar hadisələrinin bugün bütün dünyada tanınmasının, bilinməsinin başçı səbəblərindən də biri. Dünyaya car çəkilən məlumatların sayəsində Azərbaycanın müstəqilliyinə gedilən yolda Azərbaycanın xalqının əzmi iradəsi daha da artdı və daha sonra müstəqillik dövründə Ulu Öndər Heydərliyevin hakimiyyəti zamanı 20 yanvar hadisələrinə yenidən hüquqi bir qiymət verildi və bunun nəticəsidir ki, xalqımız hər il şəhidlərimizin xatirəsini Şəhidlər Xiyabanına yad eləyir və düşünürəm ki, bu faktların, bu tarixi hadisələrin gələcək nəsillərə ötürülməsi, daim olaraq xatırlanması və qan yaddaşı olaraq ağlımızda qalması bizim üçün çox vacibdir.